Bugün polkovnik leytenant Ramiz Qasımovun iş yerindeyik. Bura hərbi aviasiya bazasıdır. Və gördüyünüz bu helikopterlərin hamısında Ramiz Qasımov peşəkarcasına uçuşlar edib və hər zaman uğurlar qazanıb. Təəssüflər olsun ki, mən onun haqqında keçmiş zamanda danışıram. Çünki polkovnik leytenant Ramiz Qasımov 44 günlük müharibə dövründə qəhrəmancasına şəhid olub və biz bugün onun haqqında danışırıq. Pilot polkovnik leytenant Ramiz Qasımov 2-ci Qarabağ müharibəsi ilə yanaşı 27 il idi ki, vətən üçün əlindən gələni edirdi. Aprel-iyul döyüşlərinin iştirakçısı olub, medal və diplomlarla təltif olunub. İyul döyüşlərində paylaşılan erməni obyektlərinin əksərinin məhvi videolarının müəllifidir. 2-ci Qarabağ müharibəsində ilk əks hücum əməliyyatına başlayan olub. 27 sentyabr tarixində düşmənə qarşı əks hücum əməliyyatları zamanı havaya qalxan ilk pilotlardan biri məhz polkovnik leytenant Qasımovdur. Döyüş uçuşu zamanı o ekipajı ilə birlikdə sərras atəş ilə düşmənin repellent radioelektron mübarizə vasitəsini və OSA Zenit raket kompleksini məhv etmişdi. Lakin uçuş zamanı helikopter düşmənin daşınan Zenit raket kompleksi tərəfindən vurulur. Buna görə də Ramiz Qasımov özünün helikopteri daha tez tərk etməli olduğu halda idarə etməni özünə götürərək digər ekipaj üzvlərinə helikopteri təcili tərk etmək əmri verir və bortu yaşayış məntəqəsindən kənara, boş sahəyə yönəldərək idarə olunmayan və sürətlə aşağı enən helikopteri tərk edir və bu zaman özü də ciddi zədələr alır. Polkovnik leytenant Qasımov komaya düşür və 22 oktyabr tarixində şəhidlik zirvəsinə ucalır. Tovuz hadisələri, Tovuz döyüşlərə zamanı mediyada, televiziyada yayımlanan düşmənin obyektlərini canlı qüvvəsinin məhvi haqqında olan, yəni barədə olan kadrların deyərdim ki, bir çox hissəsi Ramizin, yəni Ramiz'a aiddir. Yəni. İyulun 12-sində düşmən təxribatının qarşısını alarkən bir çox düşmən hədəflərini məhv etmişdir və bugün biz televiziyalarda baxdığımız bütün demək olar ki, görüntülər, hansı ki, polkovnik leytenant Qasımovun düşmən hədəflərinə qarşı etdiyi zərbələr hamısı göz qabağındadır və biz müəyyən sayda hamısını görmüşük və televiziyalarda göstərdikləri yəni onun az bir hissəsidir. Müdafiə Nazirliyinin məsul rəhbərlərindən biri məktəbi yoxlamağa gələrkən Ramizi soru-sual etdi. O zaman Ramiz növbədə idi. Onu soru-sual etdikdən sonra onun sualları verdiyi cavablar onun çox xoşuna gəlmişdi. Onun çox hazırlıqlı olmağından xəbər verirdi. Və onun sonunda bir istəyini olmağını soruşmuşdu. Ramiz də ki, uçuş hazırlığı təlim mərkəzində təhsilini davam etdirməyini bildirmişdi. Çünki arzusu əzəldən elə hərbi pilot olmaq idi. Həmin o məsul şəxs də onun haqqında məlumatlarını qeyd edib özünə. Bir müddətdən sonra Ramizin əmri gəlmişdi. Mən müddətdə hərbi qulusu kimi gəlmişdim. O isə yer dəyişməklə gəlmişdi. Vətənpərvərliyi ilə həm də uçuş bacarığı ilə bir çox təyyarəçilər onun necə bir savadlı və həm tələbkar, həm də şəxsiyyətə qarşı çox mülayim olması ilə seçilmişdir. Çox savadlı olmağı demək bir sadədir. Yəni, bu adam yəni, Allahdan vergili idi savad barədə, çox vergili idi. Yəni, istənilən bir hərbi texnika, hətta adi mərmidən belə sual verdikdə Ramiz ona çox təfsilatlı, çox belə dərin izahını verə bilirdi. Müzik
arzusunda olduğu ən uca bir zirvəyə ucalması ilə göstərir ki, hər bir təyyarəçi necə olmalıdır və o bizə ən böyük nümunəni buraxıb gedib. Həyat yoldaşı kimi necə idi, ata kimi necə idi? Çox gözəl həyat yoldaşı, çox gözəl ata. Uşaqlara qayğısını əsirgəmirdi heç vaxt. Onun işi çox olsa da belə, yəni öz uşaqlarına həmişə vaxt ayırıb, diqqət ayırıb. Onun qəhrəman olmağı ilə güc tapıram. Onun bu şərəfli yolda şəhid olmağı ilə güc tapıram. Yəni, itkisi yoxluğu çox böyük bir itkidir hərbi qüvvələrinə. Yəni ki, mən ikinci bir pilot tanımıram ki, Ramiz qədər müharibənin başlanmasını arzulasın həqiqətən. O həmişə bizə son gündə belə şəhid olmamışdan bir gün əvvəl belə hər bir bütün şəxsiyyətə toplayıb bütün şəxsiyyətlə danışanda demişdi, burada kim şəhid olsa belə bir damla gözyaşı belə heç kim tökməsin, heç kim fikirləşməsin ki, mən şəhid olduqdan sonra mən də belə şəhid ola bilərəm. Yəqin ki, hiss eləyirdi ki, o şəhid olacağını bilirdi və bizə tez-tez o haqlarda deyirdi. Müharibə başlayanda sizə bildirdi də, yəni müharibəyə gedirəm. Xeyr, bildirmədi. Bəs necə siz bildiniz? O biz istəmirdi ki, biz narahat olaq, biz nigaran qalaq ondan. Ümumiyyətlə, o öz hərbi işlərindən danışmırdı evdə, sevmirdi. Yəni, həmşəki kimi mən yaxşıyam, narahat olmayın məndən, özünüzə yaxşı baxın. O bizə bildirmədi bunu ki, biz çox narahat ola bilərik. Bəs sonra necə bildiniz? Sonra eşitdik. Vertolyot vurulub. Biz bundan sonra onun keçdiyi döyüş yolunu onun kimi davam etdirməyə əlimizdən gələni çalışırıq və onun bizə əmanət qoyub getdiyi bu torpaqları sonuna qədər qoruyacaq. Digər ekipaj üzvlərini fikirləşərək olan həyatını ixlas etmək məqsədi ilə vertolyotu sonuncu tərk edir. Bu da sonra qədər çalışır ki, vertolyotu yaşayış məntəqəsindən kənara yönətsin. Bu da onun vertolyotu gec tərk etməsinə səbəb oldu. Dayım zəng elədi ki, bir dənə Allaha dua eləyək, Ramiz sağ-salamat olsun. Biz onda bildik ki, Ramiz yaralıdır. İnanırsınız, deyirdilər, inanmırdım. Yəni, deyirdim, ola bilməz. Bilirdim, hərbiçidir, öndə gedəndir. Yəni, hər vaxt, hər zaman, hər şey ola bilər. Amma yenə də qəbul eləyə bilmirdim. İndiyənə kimi yenə mən qəbul eləyə bilmirəm ki, Ramiz bu həyatda yoxdur. Mən deyirəm, Ramiz bizlə yaşayır. Nə vaxtsa Ramiz gələcək. Qəhrəmanımız özündən öncə onunla birlikdə olan pilot və bort mühəndisi xilas edib. Bort mühəndis baş leytinant Ülvi Quluzadə ilə çətinliklə də olsa danışa bildi. Hələ də hadisəni qəbul etməyən mühəndis həyatını xilas etdiyi üçün polkovnik leytinantımıza ömrü boyu minnətdar olacağını qeyd etdi və onun bundan sonra aralarında olmayacağını təəssüf hissi ilə qeyd etdi. Polkovnik leytinant Qasımov Ramiz bortun, vertolyotun kəndə tərəf getdiyini görüb və vertolyotu boş əraziyə yönləndirib, kəndə düşərdi kənddəkilər əhali xəsarət almasın deyə. Kənddəkilərə qorumaq məqsədi bəli, bəli. Elədi. Nail oldu buna? Bəli, istəyinə nail oldu. Mən birinci öz rəhbərliyimə məlumat verdim. Dedim ki, belə hadisə baş verdi və bizdən əvvəl ona şəhid polkovnik leytenant Qasımov Ramizi qospitala apardılar. Biz getdik, onun yanına getdik biz, qospitala. Orada reanimasiyada yatırdı, içəri buraxmadılar, görənmədim. İstəyərdim o da bizlə bir yerdə salamat qalsın, onun arzuları çox idi. Polkovnik leytenant Qasımov düşmən hədəflərini vuran zaman çox sevinirdi, qürurlanırdı. Onu xilas edən insan, tər-tər sakini, çox sağ olsun, yəni o Bərdə xəstəxanasına çatdırıb,
orada çox qan itirdiyinə görə klinika ölüm keçirdi. Yəni bunu biz əlaqə saxladıq, həkimlər bizə dedilər. Üzr istəyirəm, qolu kəsilib. Bəli. O qolu hara dəyib kəsilib, yəni qapıya? Yəni hələ bir informasiya verir. Yəni tam dəqiqini biz bilmirik. Siz hələ də bilmirsiniz? Hələ də biz bilmirik. Sadəcə bildiyimiz odur ki, qolu amputasiya olunub. Və həkimin dediyinə görə klinika ölüm müddətində yəni beyinə oksigen çatmayıb. Ona görə də beyində ödem yaranıb. Yəni əsas problem də elə beyində idi. Ona görə onu həyata qaytarmaq çətin oldu. Yəni neçə gündən sonra şəhid 25 oldu. Gün komada qaldı. Oktyabrın 22-si günü şəhidlik zirvəsinə ucaldı. Ramiz kimi bir peşəkar pilot, hərbiçi, düşmənin taktikasını bilən adam özünü, yəni düşmənə əl çatan etməzdi. Onun məhz bir döyüşdə daha çox düşməni məhv etmək istəyi onu düşmənə əl çatan etdi. Hər birimizin arzusu idi ki, o sağ qalsın və həqiqətən onun aldığı xəsarət belə olsa belə o sağ qalmağı, bizim gəlib içimizdə bizlə danışmağı, bizə son uçuşundan əvvəl verdiyi nəsihətlər kimi, nə bilim, bizə verdiyi o sözlər kimi belə danışmağını gözləyirdik hər birimiz. Amma qismət. Artıq bizə məlumat çatdı. Hərbi hissəyə xəbər verilmişdi. Oradan da bizə gəlib dedilər ki, kaş deməsəydilər. Necə dedilər xanım? Dedilər, qəbul elə, artıq Ramiz yoxdur bu həyatda. Artıq dedilər, onu qəbul elə. Və o an mən sizi təsəvvür edə bilmirəm, həqiqətən. Dedim, ay Allah, mən sənə yalvarmışdım bundan ötürü ki, Ramiz sağ qalsın. İnanın, mən o sözü o qədər demişdim ki, ay Allah, mən sənə yalvarmışdım, axı Ramiz sağ qalsın. Amma qalmadı Ramiz sağ. Başımı tabutuna qoydum. Öz için-için ağladım. İnanın ki, mən onda da ona, onun qoyduğu o qayda qalma əməl eləyirdim. Çünki o xoşlamırdı ki, mənə nəsə olsa kimsə ağlasın. Möhkəmdən qışqırsın. Yəni, o sevmirdi elə şeyləri. Bir kəlmə dedim ki, bu sənmisən, Ramiz. Yəni, onun şəkillərinə baxdıqca, onun haqqında verilişlər artıq etdikdə, mən hələ də ondan sonra da başladı o his gəlməyə ki, onun itkisini yəni biz dərk etməyə başladı. Çünki ona köklənmirik biz. Olmazdı, biz köklənə bilməzdik ona. Heç sür köklənə bilməzdik. Çünki yürüşdə davam edirdi və gənclər, zamanlar bizə baxırdı. Bizdən nümunə götürürdü. Əgər biz məyusluğumuzu, sarsıntımızı yəni bir üzə versəydik, bu heç də yəni ki, onlara yaxşı təsir etməzdi. Təsəllim odur ki, o öz arzusuna çatdı. Yəni, əsas odur, Şuşada üç rəngli bayraq dalğalandı. Torpaqlarımız işğaldan azad oldu. Təsəllim odur. Uçuş boyu o bizə başa salırdı necə uçmaq lazımdır, necə olmaq lazımdır, necə təyyarəçi olmaq lazımdır, necə savadlı olmaq lazımdır, necə iradəli olmaq lazımdır, necə qorxmamaq lazımdır. Şəhidimizin dəfn edildiyi Fəxri Xiyabana gəldik. Övladları yol boyu atalarını görmək ümidi ilə çırpınırdılar. Onun yoxluğu ilə hələ də barışa bilməyən az yaşlı övladları ürəyimizi paramparça etdi. Demək deyəm ki, atamla çox fəxri edirəm. Adamla çox dağılmışam.
4-5 aydır olacağım. Demişdi üçüncülərə, rahat olma, qayıdacağım. Ama qayıtmadı, şahid oldu. Yenə də vətən sağ olsun, atamı istəyirəm mən. Adamdan ötürü çok darıkmayacağım. Kaş yanımızda olsaydı. Hala dedim, inanabilmirəm ki atam şehit olubdu. Mənim atam 4-5 aydır ki yoktu ama elə bil ki dünən ölübdü. Yuxumda görürüm ki kapı dönülür, atam gəlir. Mən de elə biləm yuxu deyil, gerçək olan bir şeydi, möcüzədi ama görürüm ki yuxuymuş. Bizim için çok güzel atı olubdu. Həddindən artık çok güzel bir insanıydı. Evimize gelsin, bizle yaşasın. Atam da dedi ki, Vagif gitmeliyim. Dedim ki, yok ata, bir şehit olmadı. Dedi ki, yok şehit olmalıyım ben. Çünkü kahramanam. Hamı deyir, hamıya inanıram, inanmıştım ki atam var, atam sağacak ama sağalmadı. Atama derdim ki, ata, sen yaşamağa devam et, ben bir yaşamağa devam edeceğim. Ömrünün yarısını səmalarda oldu cənab polkovnik leytinant, vətəni qorudu. En büyük arzusu da qalibiyyətimizi görməkdi. Ramiz Qasımov şəhidlik zirvəsinə ucaldı və ruhu azad Azərbaycan səmalarına uçdu. Özündən sonra yetişdirdiyi, özü kimi peşəkar hərbi pilotlar qoyub getdi. Ruhun şad olsun şəhidim.